Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxımıza xoş gəlmisiniz. Bugünkü video çarxımızın mövzusu əsaslardır. Qeyd etmək istərdim ki, qeyri-üzü birləşmələrin mühüm sinifləri bölməsinə aid 4 fərqli video çarxı hazırlanmışdır. Bu, həmin seriyanın növbəti video çarxıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin əsaslarla tanış olaq. Metal atomu veya amonium ionu ve hidroksil grubundan ibaret olan mürekkep maddelere esaslar deyilir. Qeyd etdiyimiz kimi, esaslarda metal atomu veya amonium grubu hidroksil grubu ile birleşir. Hidroksil grubu OH ile işare olunduğu halda onun indeksi metalın valentliğine esasen təyin olunur. Buradan göründüyü kimi, bir valentli kalyum, 1 OH grubu, 2 valentli kalsiyum, 2 OH grubu, 3 valentli alüminyum ise 3 OH grubu ile birleşmiştir. Qeyd etmək lazımdır ki, OH grupları təkcə əsasların tərkibində deyil, həm də turşuların tərkibində mövcuddur. Buraca fərqləndirici cəhət ondan ibarətdir ki, əsaslarda həmin OH grupları metal atomları ile birleşir, hər üç formulda elementler metaldır. Turşularda isə həmin OH grupları qeyri-metal atomları ile birleşirlər. Burada aşağıda gördüyünüz hər üç birləşmədə mərkəzi atom qismində qeyri-metal atomları iştirak edir. Təbii ki, burada da bəzi istisnalar var, amma ümumi qəbul olunmuş qayda bu şəkildədir. Elektrolitik dissosiasiya baxımından əsaslara toxunanda, əsaslara elektrolitik dissosiasiya etdiyi zaman məhlula metal ionu və hidroksil ionu verə bilən mürəkkəb maddələr kimi baxılır. Bu o deməkdir ki, misal üçün, barium hidroksid sula məhlulda dissosiasiya etdiyi zaman barium 2 müsbət ionunu və 2 ədəd OH mənfi ionunu əmələ gətirir. Burada kation və anionun hansı olduğunu bilirik. Müsbət yüklü ionlara kation, mənfi yüklü ionlara isə anionlar deyilir. İndi isə gəlin əsasların adlandırılması qaydası ilə tanış olaq. Əsasları adlandırmaq üçün ilk öncə qeyd olunmalıdır ki, sabit valentli, dəyişkən valentli metalların hidroksidləri fərqli qayda ilə adlandırılır. Bir də bunlara paralel olaraq tarixən verilmiş bəzi ənənəvi adlandırmalar da mövcuddur. Adlandırmanı daha rahat başa düşmək üçün ilk öncə metal və hidroksid qruplarının sayı arasındakı əlaqəni müəyyənləşdirək. Az öncə də qeyd etdiyimiz kimi hidroksil qruplarının sayı metalın valentliyi üzərindən təyin olunur. Alüminium 3 valentli olduğu üçün burada OH qruplarının sayı 3-dür. Sabit valentli metalların hidroksillərini adlandırmaq çətinlik törətmir. Metalın adını və hidroksid sözünü birləşdirərək arada tire işarəsini unutmuruq, əsasların adlarını yaratmaq mümkündür. Gördüyünüz kimi, magnezyum, hidroksid, natrium, hidroksid, alüminyum, hidroksid vs. Metalın valentliyi dəyişkən olduğu zaman, metalın həmin əsasdakı valentliyi hökmən göstərilməlidir. Həmin valentliyin təyin olunması elə də çətinlik törətmir. OH qrupu bir valentli qrup olduğu üçün metala indeks düşmür. Deməli, OH qrupunun indeksi elə metalın valentliyini göstərir. Buradan göründüyü kimi OH qrupunun indeksi 2-dir. Deməli, quruğuşun burada 2 valentli olmuşdur və birləşmənin adı quruğuşun 2 hidroksiddir. Eyni şəkildə bu 3 xrom valentliyidir və birləşmənin adı xrom 3 hidroksiddir. Və analoji olaraq OH qrupu 1 valentli olduğu zaman mis də 1 valentli olmuş və bu şəkildə heç bir indeks yazılmamış və gördüyünüz kimi birləşmə mis 1 hidroksid olaraq adlandırılmışdır. Ənənəvi adlandırmadan danışmaq lazım olsa, burada kaustik soda, kalium qələbisi, natrium qələbisi kimi adların istifadə olunduğunu qeyd etmək lazımdır. Həmçinin kalsium hidroksid üçün istifadə olunan sönmüş əhəng də ənənəvi adlardandır. Burada bəzi nümunələri təkrar görürük. Kaustik soda, yeyici kalium qələbisi, sönmüş əhəng. İndi isə gəlin bir tapşırıqla tanış olaq. Burada əsasların formulları, beynəlxalq adları verilmişdir. Bəzi hissələr boşdur. Beynəlxalq adlar yuxarıda da qeyd etdiyimiz kimi ilk iki sətirdəki adlardır. Yəni metallar sabit valentli olduqda və ya metallar dəyişkən valentli olduqda valentliyi üzərindən
edilen adlandırma prosesidir. Burada gördüğümüz gibi natrium sabit valentli bir metaldı. Buna göre de beynəlxalq ad verirken metalın valentliğinden istifadə etmeyecek ve natrium hidroksid olarak adlandırılır. Demir 3 hidroksid yazılmıştır. Demir, ferium, qələm götürmək vaxtıdır artıq. Demirin kimya formulunu qeyd edirsiniz. Ferium, mouse'da yazmaq bir qədər çətinlik törədir. Ferium, OH gruplarını yazırsınız. OH, neçə ədəd OH qrupu olacağını müəyyənləşdirirsiniz. Burada valentliyi 3 olduğu için, deməli OH gruplarının sayı da neçə olacaq? 3 olacaq. Kalsiyum hidroksid deyirik. Çünkü kalsiyum sabit valentli olduğu için bu iki gösterilmir. Xrom 3 hidroksid yazılıb. Valentlik yazılıbsa, həmin valentliyi indeks şeklinde təsvir etmək lazımdır. Yazırıq ki, xrom. OH gruplarını yazırıq. OH gruplarımızın sayına kadar olacaq. 3 ədəd. Çünkü valentlik 3'dür ve xrom 3 hidroksid de bu şekilde yazıldı. İndi ise gəlin əsasların təsnifatından danışaq. İlk önce bilinməlidir ki, suda həll olmasına göre əsaslar, suda həll olan əsaslar ve həll olmayan əsaslar olmaqla iki grupa bölünür. Suda həll olan əsaslara gələbilər deyəcəyik ve onlar həm fiziki xassələrinə, həm də bəzi kimyəvi xassələrinə göre suda həll olmayan əsaslardan fərqlənəcəklər. Turşuluğuna göre esasları bir turşulu, iki turşulu, üç turşulu olmakla gruplara bölürük. Bu, molekulda olan OH gruplarının sayı ile təyin olunacak. Qüvvətliyinə göre ise zayıf, orta qüvvətli ve qüvvətli esaslar fərqləndirilir. İlk önce gelin bu sətirlə tanış olaq. Qələvi ve qələvi metal, qələvi ve qələvi torpaq metallarının hidroksidleri suda yaxşı həll olur. Kalsiyum OH2 istisnadır. Burada ne dedik? Qələvi ve qələvi torpaq metal hidroksidleri, yani birinci grupun, əsas yarım grupundaki bütün elementler, ikinci grupta ise berilyum ve magnezyumu çıxılmaq şartı ile kalan bütün elementlerin əmrə getirdiği hidroksidler suda yaxşı həll olur. Burada istisna kalsiyum OH2'dir. Az önce de qeyd etdiyimiz kimi, əsasın turşuluğu onun molekulunda olan OH gruplarının sayı ilə təyin olunur. Yani kalyum OH yazdığınız zaman bu bir turşulu əsasdır. Alüminyum OH yazdığınız zaman isə bu 3 turşulu əsas olur. Dövri sistem cədvəli ilə bağlı bir məlumat var. Dövri sistem cədvəlində qruplar üzrə yuxarıdan aşağıya doğru getdikcə əsasın qüvvətliyi artır. Bunu yadda saxlayırıq. Dövrlər üzrə soldan sağa doğru getdikcə əsaslıq əvvəl amfoterliyə, sonra turşuluğa keçir. Bunu yəni şəkildə göstərmək üçün komandamız tərəfindən hazırlanmış dövri sistem cədvəlindən bir fragment təqdim edirik. Bu fragment üzərində gördüyünüz kimi biz litium, berilyum, natrium və magneziumdan ibarət bir dörtlünü nəzərdən keçiririk. Bildiyiniz kimi bu istiqamət dövrü təmsil edir. Bu istiqamət isə qrup üzrə yuxarıdan aşağı istiqamətini təmsil edir. Bildiyiniz kimi litium hidroksid natrium hidroksiddən daha zəifdir. Buradan da görünür ki, qrup üzrə yuxarıdan aşağıya doğru getdikcə əsasların qüvvətliyi artır. Litium hidroksid əsaslı xassələri olsa da, berilyum hidroksid artıq amfoter xüsusiyyətlidir. Və burada da qeyd etmişdi ki, əvvəl amfoterlik, sonra isə turşuluq müşahid olunacaq. Yəni, buradan sonraki elementlərin artıq birləşmələrində biz turşu xassəsi müşahidə edəcəyik. Ve aşağı doğru getdikcə də yenə də berilyumdan magneziuma keçdiyimiz zaman amfoter xassənin əsas xassəyə əvəz olunduğunu görə bilərik. Qrafik formulları. Əsasların qrafik formullarını yazmaq olduqca rahatdır. Burada tək nəzərə almalı olduğunuz məsələ metalın valentliyinin OH qruplarının sayını təyin etməsidir. Kalium bir valentlidir və ona görə də kalium bir OH qrupunu özünə birləşdirmişdir. Kalsiyum 2 valentlidir. Ona görə də kalsiyum 2 OH qrupunu özünə birləşdirmişdir. Alüminyum 3 valentlidir. Ona görə də onun özünə birləşdirdiyi OH qruplarının sayı 3 ədəddir. İndi isə gəlin biraz daha ciddi mövzulardan danışaq. Alınması. Reaksiyalar sizi qorxutmasın, izahları yetərincə sadədir.
İlk öncə bilməlisiniz ki, əsasları almaq üçün qələvi və qələvi torpaq metallarının özlərinə, su ilə və ya oksidlərinə su ilə təsir etmək mümkündür. Buradan gördüyünüz kimi, litium su ilə reaksiyasından litium hidroksid və hidrogen verir. Analoji olaraq, kalsiumun oksidi su ilə reaksiyaya daxil olur və kalsium hidroksid əmələ gətirir. Qeyd etmək lazımdır ki, əgər əsas suda həll olmayan əsasdırsa, onu bu şəkildə ala bilməyəcəksiniz. Digər bir üsul isə duzların elektrolizidir. Duzların suda məhlulunun elektrolizi aşağıda gördüyünüz bir misal verilmişdir. Buna bənzər olaraq aparılır. Bu üsulla da yenə məhlulda qələvlərin alınması mümkündür. Əgər əsas suda həll olan deyilsə, yuxarıda qeyd etmişdik, yuxarıdakı birinci reaksiya üzrə onu almaq mümkün deyil. Çünki onun oksidi də aydın məsələdir ki, suda həll olmur və su ilə reaksiyaya girmir. Onu almaq üçün başqa bir üsul istifadə olunur, onun həll olan duzlarına qələvi ilə təsir edirlər. Baxın, burada dəmir, xlor, 3 duzdu, ona qələvi ilə təsir edilir və bu zaman dəmir hidroksidin çöktüyünü müşahid edirsiniz və natrium xlorid əmələ gəlir. Burada da eyni şəkildə kalsium xloridə kalium hidroksidindən təsir edirlər və burada mis 2 hidroksidin çöküntüsü əmələ gəlir. Qeyd etmək lazımdır ki, bunu karbonat turşusunun duzunun, yəni kalsium karbonatının alınması zamanında tətbiq etmək mümkündür. Ümumiyyətlə bilinməlidir ki, burada əgər həll olan əsas alınacaqsa, fikir verin, burada natrium hidroksid həll olan bir əsasdır, həll olan əsas alınacaqsa, mütləq digər məhsulumuz çöküntü olmalıdır. Burada fikir verirsinizsə, kalsium karbonat çöküntü olduğu üçün həll olan əsas, yəni natrium hidroksid reaksiyadan alınmışdır. Yuxarıda isə çöküntü elə əsasın özü idi. İndi isə gəlin, əsasların fiziki xassələri ilə tanış olaq. Əsasların fiziki xassələri ilə tanış olarkən, bilmək lazımdır ki, suda həll olan əsaslar, bax burada gördüyünüz kimi, natrium hidroksid, mən bir daha göstərmək istəyirəm, natrium hidroksid kimi ağ kristal maddələrdir. Bunlar da rabitə tipi ion rabitəli olduqlarından əsasən yüksək ərimə qaynama temperaturuna sahib olurlar. Və hamısı bir-birinə bənzər, dediyimiz kimi ağ kristal maddələrdir. Amma suda həll olmayan əsasların rəngləri müxtəlif olur. Burada biz onlardan bəzilərini, yəni mis 2 hidroksidi və dəmir 3 hidroksidi görə bilərik. Kimyəvi xassələri. Əsasların kimyəvi xassələri ilə tanış olaq. Reaksiyalar üzərindən əsaslar turşularla reaksiyaya daxil olub, duz və su əmələ gətirirlər. Növbəti reaksiyada isə əsasların turşu oksidi ilə reaksiyasını görə bilirsiniz. Növbəti reaksiyada əsaslar duzlarla reaksiyaya girir. Burada yenə də qeyd etmək lazımdır ki, reaksiya məhsullarından birinin çöküntü olmağı vacibdir. Əgər reaksiya məhsullarından biri çöküntü deyilsə, proses axıra qədər baş verməyəcəkdir. Burada çöküntünün əsas və ya duz olmağının elə bir əhəmiyyəti yoxdur. Sadəcə onlardan biri çöküntü halında alınmalıdır. Növbəti reaksiyada əsasların amfoter metallar və amfoter metalların oksidləri ilə reaksiyaya girdiyini görürük. Biz qeyd etmişdik ki, amfoter xassəli elementlər, məsələn zinc, həm əsaslarla, həm də turşularla reaksiyaya girə bilir. Analoji olaraq, alüminium amfoter xassəlidir və alüminium oksidi də gördüyünüz kimi əsaslarla da turşularda olduğu kimi reaksiyaya girə bilir. Növbəti reaksiyada əsasların bəzi qeyri-metallarla qarşılıqlı təsiri verilmişdir. Bunlar xüsusi tip reaksiyalardır. Yuxarıdakı qaydalardan bir qədər kənara çıxmadı. Burada gördüyünüz kimi kalium hidroksid xlorla qarşılıqlı təsirdə olur. Bu reaksiya aşağı temperaturda baş verir və kalium xlor, kalium xlor O, bunların adlarını duzlar bölməsində öyrənəcək sizində və su əmələ gəlir. Kalium OH, yəni kalium hidroksid, silisium və su ilə birlikdə qarşılıqlı təsirdə olduğu zaman kalium silikat və hidrogen əmələ gətirir. Əsasların turşularla qarşılıqlı təsiri. Qeyd etdiyimiz kimi, yuxarıda da bunu biz göstərmişdik.
Bu ise de esaslar turşularla karşılıklı təsirde olabilir. Göründüyü kimi mis 2 hidroksid sulfat turşusuyla karşılıklı təsirde olur. Mis sulfat ve su əmələ gəlir. Reaksiya nəticəsində zəif dissosiasiya edən maddə su əmələ gəlmişdir. Alüminium hidroksid, demir 3 hidroksid ve diğer suda həll olmayan hidroksidler qızdırıldığı zaman parçalanırlar. Qeyd etmək lazımdır ki, natrium hidroksid ve kalium hidroksid kimi əsasları çox yüksək temperatura qədər qızdırdıqda belə onları parçalamaq mümkün deyil. Lakin suda həll olmayan əsasları qızdırdığımız zaman onlar bənzər reaksiyalar şəklində parçalanır və uyğun metal oksidlərini və suyu ayırır. Növbəti reaksiya məhlulda baş verən bir reaksiyadır. Əsaslar turşu oksidləri ilə qarşılıqlı təsirdə olur. Əslində bu reaksiyada elə də yeni bir reaksiya sayılmaz. Yuxarıda qeyd olunduğu kimi əsaslar bu hissədə baxırıq. Əsaslar turşu oksidləri ilə qarşılıqlı təsirdə olurdular. Əsasların turşularla qarşılıqlı təsir haqqında da danışmışdıq. Dedik ki, əsaslar turşularla qarşılıqlı təsirdə olur. Bu onların ən təbii kimyəvi xassəsidir. Burada isə biz bir amfoter hidroksidin bir gələvi ilə qarşılıqlı təsirini görürük. Amfoter xassəli birləşmələr həm turşularla, həm əsaslarla reaksiyaya girə bilirdi. Biz bunu qeyd etdik. Bunu analoji olaraq biz yuxarıda sinkin natrium hidroksidlə reaksiyasını və həmçinin alüminium oksidin natrium hidroksidlə reaksiyasını da göstərdik. Burada isə bir amfoter xassəli əsasın başqa bir əsasla, yəni qələvi ilə qarşılıqlı təsirini görürsünüz. Reaksiya nəticəsində alınan birləşmə kompleks birləşmədir. Bu birləşmələr haqqında əlavə video çox lazım olsa kanala yerləşdiriləcək. Növbəti reaksiyamızda biz yenə də yuxarıdakı reaksiyanın susuz variantını görürük. Bu iki reaksiya arasında fərq ondan ibarətdir ki, yuxarıdakı reaksiya sulu məhlulda baş verir, aşağıdakı reaksiya isə ərintidə baş verir. Və gördüyünüz kimi buradan suyun ayrılması müşahidə olunur. Əsasların təyini. Müxtəlif əsasları, əsasən də suda həll olmayan əsasları, onların çöküntülərinin rənginə görə təyin etmək mümkündür və analitik kimyada onlardan geniş istifadə olunur. Lakin, dediyimiz kimi, rəngsiz, suda məhlulları şəffaf olan qələvi və qələvi torpaq metallarının hidroksidləri var və onların əsas olduğunu təyin etmək üçün indikatorlardan istifadə edirik. Orta məktəb kimya kursunda öyrədilən indikatorlar daha doğrusu, lakmus, fenolftalein və metiloranjdır. Onların neytral mühitdəki rəngləri lakmus üçün bənövşəyi, fenolftalein üçün rəngsiz, metiloranj üçün narıncıdır. Qələvi mühitə düşdüyü zaman lakmus bənövşəyi rəngini göyə, fenolftalein rəngsiz rəngini moruğuya, metiloranj isə narıncı rəngini sarıya dəyişir və bununla da mühitin əsası xassəli olduğu müəyyənləşdirilmiş olur. Digər xanada biz turşulara uyğun rəngləri görürük. Bunun haqqında da təbii ki, turşular mövzusunda məlumat veriləcək. Burada isə biz fenolftalein, metiloranj və lakmusla aparılan bir təcrübənin sxemini görürük. Gördüyünüz kimi, qələvi mühitə hər indikator əlavə olunduğu zaman müxtəlif rənglərin əmələ gəlməsi müşahidə olunur. Həmin rənglər də burada gördüyünüz kimi cədvəldəki rənglərlə oxşarlıq və demək olar ki, eynilik təşkil edir. İndi isə gəlin, əsasların tətbiqindən danışaq və mövzunu yekunlaşdıraq. Qeyd etdiyimiz kimi, əsaslar bəzi cücülərin, yəni bəzi həşəratların, belə deyək, kənd təsərrüfatı məhsullarına zərər verməsinin qarşısını almaq üçün istifadə oluna bilirlər. Həmçinin, parçaların və iplərin boyanmasında da gedən proseslərdə qələvlərdən istifadə olunur. Eyni zamanda neftin təmizlənməsi zamanı da qələvlərdən istifadə edilir. Burada isə biz qələvlərin bəlkə də bizə məlum olan ən məşhur tətbiq sahəsi sabunların alınmasını və istifadəsini görürük.
Tüketici sənayesi müxtəlif əsaslardan geniş miqyasda istifadə edir. Və həmçinin bilmək lazımdır ki, litium, hidroksid, bəzi baterikaların, yəni akkumulyatorların tərkibində mövcuddur. Bu da litiumun başqa bir tətbiq sahəsi olsun. Və video çarxımız bitir. Nə etməli olduğunuzu bilirsiniz. Əsas bizə lazım olan sizin aşağıda linki verilmiş quizi işləməyinizdir. Quizdəki nəticənin 80%-dən aşağı olarsa, video çarxımızı təkrar izləməyi və quizi təkrar işləməyi yaddan çıxarmayın. Növbəti video çarxlarda görüşənə qədər sağ olun.